Esselamu Aleyküm Əziz ve değerli izleyicilerimiz. Biz videolar paylaşırıq. Bu 200 manat qoy, nə bilim 800 manat götür. Nəzərin bizneslə bağlı videolar paylaşırıq. O videolardan bir çox müştərilər gəldi. O müştərilərimizdən də biri. İndi hal-hazırda malını yığırıq. Gördüyünüz kimi bu onun qayməsi. Bu da onun mallarıdır. Harisa 25 çeşid ətirdi. Düzdür, kardeşimiz biraz çox ətir istəyib. 285 manatlıq ətir istəyib. Bu onun mallarıdır. Qabları, parfumu, şpristi, iğnesi, her bir şey öz yerində, qablar da her şey öz yerində. Ətirlər də ki, bu cür plastmas qablara doldurulur. Hərəsindən də 20-25 gram təxmini verilir. Əgər siz də öz biznesinizi qurmaq istəyirsinizsə, həmçinin mağaza açmaq istəyirsinizsə, düzdür 200 manatla mağaza açmaq olmaz, indi onun da öz məbləği var. Mağaza açmaq istəyirsinizsə, bizə müraciət edə bilərsiniz. Mağazalarımız Əcəmi və Başxanovda yerləşir. Kim istəsə müraciət edə bilər.